Xudayar Zəhrimarov, Əli Paşayev, İlham Qeydarovic, boş-boş işlərlə məşğulsan. Ramiz Mehdiyevi bir işdən azad edib başqa bir işə təyin edirsən. Vəzifə xəstələrisiniz hamınız. Sənə dedik ki, Milli Məclisi azad et, yəni aç bırax, rədd elə getsin. Bütün nazirləri, nazirlər kabinetini boşalt. Heydər Əliyevin heykəllərini yığışdır. Mehriban Əliyevanı vitse-prezidentlikdən azad et və bütün siyasi məhbusları azad et. Ən sonunda da qızıl amnistiya elan et ki, xaricdə yaşayan disidentlər siyasi fəaliyyətinə görə təhdid olunanlar geri dönə bilsinlər. Boş-boş işlərlə cəmaatın başını aldatma, xeyri yoxdur. Bu oyunlara biz artıq getməyəcəyik. Bezmişik sənin əlindən.